100 hektara yaxın yer əkmişik, bu vaxtlar biçirik, indi də sərif qururuq. Məsələn, 2 ton yarım ancaq verir, 100 manata biçirlər. Biz də məsələn, indi texnika bəzi vaxt olur, bəzi vaxt olmur, məsələn, arasını xudbas edirlər. Yağış çox yağdı, mayalama vaxtı, mayalama yaxşı olmadı. Bu da məhsullara məsələn, təsir elədi. Alıcı olacaq var, 1 manat 20 qəpsi, 1 manat 10 qəpsi, belə deyirlər. Onun bir tərəfində biçim gedir bilər. Bir tərəfində də su varmaz ad gedir. O da ona görə bax elə gördüyümüz bu ərazidə su vermirlər. Yəni bir dəqiqə bunun dənə dolan vaxtı, sulanmaq vaxtıdır. Bəli, axırıncı suyu. Su da vermirlər. Yəni bir gündə bir 10 günlük bu sulanmalıdır. Sulanmasa heç nə. Hektara 2 ton da götürürük, 2 ton yarım da götürürük. Hal-hazırda bu sözlə mən taxıl yerinə həmişəm. Yəni bu qanunda bu may, şey, mart ayında əkilməlidir. Mən may ayında əkmişəm. Taxılım batıb, onun yerinə günə baxam əkmişəm. Onu da arat eləmişəm bir dəfə. Yəni ikinciyə də özünüz də görürsünüz, yaxşı su olmadığına görə yaxşı arat şey, sulanmayıb. Hal-hazırda bu sözü su istəyir. Yaxşı sulansa, məsələn, 3 ton da verir, 2 ton yarım da verir. Özüm də kredit götürüb qoymuşam bu xarcı. Qabaqca yaxşı döyüdü, qiymat ucuz idi, 90 qəpik, 1 manat. İndi bir haradasa 30 qəpik, 40 qəpik fərq eləyib. Ağstafa hidrobaş İsmail İdarəsi 4 rayona, Ağstafa, Qaza, Tov və Şəmkir rayonlarını əkin sahələrinin suvarmasına xidmət edir. Vətəndaşların iddiası tam əsasızdır. Biz idarə olaraq ayrı-ayrı vətəndaşlara, fermerlərə, kənd təsərrüfatı ilə məşğul olan şəxslərə xidmət etmirik. Biz ancaq rayon suvarma sistemlərinin tələbatı əsasında suyu onlara təhvil veririk. Vətəndaşlara suyun çatdırılması isə rayon suvarma sistemi idarəsinin səlahiyyətində olan bir məsələdir.